Naxçıvan kəndindəki baş separatçı Arayik Artunyan Moskvaya çağrılıb. Erməni mənbələr yazır ki, baş separatçının Rusiyaya xüsusi xidmət orqanları ilə görüşləri olacaq. Görünür, Arayik Artunyanı Moskvaya təlimatlandırmaq üçün çağırıblar. Ermənistan mediasının yazdığına görə, Rusiya xüsusi xidmət orqanları onun Ermənistan hakimiyyətinə itayət etməsindən, onların sözü ilə oturub durmasından narahatdır. Ona görə də Arayiki özünə qaytarmağa cəhd göstərirlər. Ermənistan mediası separatçıların rəhbərinin mətbuat katibi Lusini Avenasyana bununla bağlı sual ünvanlayıblar. O isə cavabında belə bir məlumatının olmadığını deyib.